Medotik Metadristal Radyo Stüdyası teklif edilir. InfoLife Podcast'ını dinlemişsiniz. Gençler hamiye salamlar. InfoLife'ın yeni episodunda Metaverse hakkında danışacak. Son zamanlar dünyada okumak, dinlemek ve izlemek, çoklu mezmun ve melumat, yeni teknoloji sahi, yeni teknolojiye, çok məqsədli platforma online təcrübəmizi yeni səviyyə qaldırabilirik. Bunların səbəbi isə texnologiyanın hər keçən gün inkişaf etməsi və bu inkişafın bizə çox böyük yeniliklər gətirməsidir. İnternet texnologiyanın ərsə gətirdiyi ən böyük yeniliklərdən biridir. Son dönemlərdə bir çox insan Metaverse'in interneti ötüb keçə biləcəyini deyir. Bəs haqqında danışdığımız Metaverse nədir? Həqiqətən interneti ötüb keçə bilərmi? Metaverse sözü meta irəli, verse isə kainat sözlərinin birləşməsinə gəlir. Bu söz ilk dəfə 1992-ci ildə Snow Crash əsərində görülüb. Metaverse bizim kainatımızın da yüksəyində olan bir virtual kainatdır və bu kainat elə bizim kainatımızda daxildir. İnsanlar virtual reallıq alətlərində, əlavə reallıq inəklərində, smartfonlar, proqramlar və digər alətlərlə işləyə, oynaya, bir-biri ilə görüşə və qarşılıqlı əlaqə qura bilərlər. Virtual elmi fantastika videomla birləşərək, insanlara müxtəlif cihazlar arasında hərəkət etməyə və virtual mühitdə ünsiyyət qurmağa imkan verir. Lakin Metaverse sadəcə nə isə izləmək və ya oynamaqdan daha qabaqda olan bir texnologiyadır. Metaverse-də insanlar özlərini təmsil etmək, bir-biri ilə ünsiyyət qurmaq və faktiki olaraq icma yaratmaq üçün avatarlardan istifadə edirlər. Meta verilənlər bazasında rəqəmsal valyuta, geyim və ya video oyunlarına gəldikdə silah, qalxan və bir çox başqa şeylər almaq üçün istifadə olunur. İstifadəçilər həmçinin virtual reallıq qulaqcıları və kontrollerlardan istifadə edərək heç bir məqsəd güdmədən əyləncə üçün meta verilənlər bazası vasitəsilə virtual səyahətlər edə bilirlər. Yaxın günlərdə də Mark Zuckerberg markasının adını meta olaraq dəyişdirəcəyini açıqladı və Metaverse-i internetin gələcəyi elan etdi. Bu ilin əvvəlində Fortnite istehsalçısı Epic, investorların immersiv online təcrübələrə böyük investisiya ayırmağa hazır olduğunu nümayiş etdirərək 1 milyard dollar vəsait topladı. Meta kainat üçün qısaldılmış Metaverse, texnologiyada ən böyük terminə çevrildi və hər bir investor ondan pay almaq istədi. Bəs əslində Metaverse nədir? Söhbət yalnız VR eynəkləri və oyun haqqındadır, yoxsa həddən artıq şişirdilən bir şeydir? Elm fantastika yazısı Neil Stephenson 1992-ci ildə yazdığı Qar Qazası kitabında Metaverse ifadəsini kompüter tərəfindən yaradılan fantastik kainat mənasında istifadə etdi. Bu konsepsiya ümumiyyətlə insanların oynamaq, sosiallaşmaq və işləmək üçün bir araya gəldiyi yüksək dərəcədə immersiv virtual kainat kimi tanınır. Meta kainat virtual ictimai məkan yaratmağı vəd edir. Bu ictimai sferanın virtual valyutaları bugün kriptovalyuta bazarında artıq alınıb satılır. Bu baxımdan bu konsepsiya internetin gələcəyi olaraq görülür. Bu konsepsiya əslində yeni deyil. 2000-ci illərin əvvəlində meta kainat üçün bir çox pioner var idi. O cümlədən Second Life və Soul Lake tərəfindən Habbo Hotel. O vaxt çoxlarının diqqətini çəkməmişdi, amma hər ikisi də mövcuddur. Second Life-ın indi gündəlik 200 min aktiv istifadəçisi var. Böyük texnologiya şirkətləri bütün silahlarını Metaverse-də ateşə tuturlar. Microsoft korporativ meta kainat bazasını qurmaq istəsə də, Mark Zuckerberg artıq bu işdə iştirak edir. Bu arada Fortnite, Minecraft və Roblox kimi online multiplayer oyunlar sosial oyunları çox populyar etdi və meta kainatın inkişafı üçün tikinti blokları ola biləcək platformalar yaratdı. Bəzi oyun tərtibatçıları Roblox-un gələcəyinin ən güclü meta kainat platforması ola biləcəyinə inanırlar. Bu virtual reallığın internetdən ən böyük fərqi odur ki, siz bu reallığı özünüz yaradacaq və içində yer alacaqsınız. Hətta bəzi fikirlərə görə siz öz düşüncələrinizi və xatirələrinizi bir vaxtdan sonra bu dijital yeniliyi yükləyə biləcək və bu kainatda tamamilə sizin kopiyanız olan bir virtual reallığı yarada biləcəksiniz. Bir çox insana bu çox qeyri-adi, hətta dəlicə bir fikir kimi gəlsə də, günümüzdə texnologiyanın əldə etdiyi nailiyyətlərə baxanda heç də imkansız görünmür. Metaverse-də siz Hogwarts-da dayanarkən tamam başqa bir filmlərə mənsub olan xarakterlə əlaqə qura bilərsiniz. Yəni siz onları kənardan izləmək yerinə onlarla eyni yerdə dayanıb söhbət edə bilərsiniz.
Aynı zamanda farklı insanları, film veya oyun karakterlerini bir yere toplayabilirsiniz. Bu da o demeydi ki Metaverse'de sadece bir kainat yoktu. Yani istediğiniz kadar kainatın birleşmesi halini alabilir. Hatta siz öz karakterinizi, yani avatarınızı yaratıp burada araziler bile satın alabilirsiniz. Son dönemlerde kripto valüta ile maraklanan birçok insan var. Onları da artık Metaverse'ün bir parçası adlandırabilir. Çünkü virtual realıkta mevcut olan bir valüta, özü de bizi hemen virtual realıka dahil edir. Bəs Metaverse hakikaten internete vəz edebilir mi? Bu biraz çetin sualdır. Çünkü Metaverse'e satmak için bizim internete ihtiyacımız var. Oradaki karakterimiz hologramlar, virtual araziler üzerinde kurulmuş olacak. Tamamıyla 3D olan bir dünyanın temeli demek olar ki internetin üzerinde kurulur. Bəs Metaverse real hayata vəz edebilir? Deyirdim ki, bu da çetin bir sualdır. Virtual reallıqda ne de olsa seçimler tamamıyla bizim elimizde olur ve burada istediğimiz adamla danışa, istediğimizi etme gücüne sahip olabiliriz. Bu tip bir azadlık bir çox insana reallığın özünden daha heyecan verici gelir. Günümüzde belə insanların çoxu hayatlarını oyunlarda, sosyal şebekelerde geçirirler. Demeli bir çox insanı reallık artık o kadar da heyecanlandırır. Bu da Metaverse'ün reallığı əvəz etme ihtimalini yüksəldir. Bunun yaxşı veya pis bir şey olduğunu kararlaştırmaqsa artık insanların öz seçimi olacak. Dinlediğiniz için teşekkür ederim. Siz de InfoLife'ı bütün sosyal şebekelerden izleyerek yeni bölümlerden haberdar olabilirsiniz.